Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin keçmiş sədri Tağı Əhmədov DTX-nın hospitalına yerləşdirilib. Kanal 13 məlumat verir ki, bugün səhər saatlarında Tağı Əhmədovun ürəyində ciddi narahatlıq yaranıb. Az öncə isə DTX-nın hospitalının kardiologiya şöbəsində müayinəsinə başlanılıb. Qeyd edək ki, 1948-ci il təvəllüdlü Tağı Əhmədov 2014-cü ildə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib.